Müharibədən sonra baş verənlər göstərir ki, bizim heç bir pis niyyətimiz yoxdur. Əksinə, biz sülh və ərazi bütövlüyümüzün tanınmasını istəyirik. Bu fikirləri prezident İlham Əliyev ADA Universitetində keçirilən İnkişaf və Əməkdaşlıq mövzusunda beynəlxalq konfransda çıxışı zamanı deyib. Ölkəmizdə yaşayış standartları Ermənistan və Rusiya sülm məhramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan əraziləri ilə müqayisədə qat-qat üstündür. Qarabağda yaşayan ermənilərdən müsbət ismarıçlar gəlməkdədir və ilkin kontaktlar da başlayıb. Bu bir daha bizim niyyətimizin təzahürüdür. Onlar vahid Azərbaycan dövlətində iqtisadi inkişafda iştirak edə, özlərini daha təhlükəsiz və rahat hiss edə bilərlər. Amma bunun üçün ilk növbədə separatizm meyllərinə son qoymalı, reallıqları anlamaldılar. Xəritəyə, coğrafiyaya nəzər yetirməli və anlamalı ki yüz minlərla azərbaycanlı ən yaxın gələcəkdə Kəlbəcərə, Laçına, Şuşaya, Ağdəmə qaydadacaq və onlar belə bir müddətdə qonşuluq şəraitində yaşamaq olacaqlar. Düşmənçiliyə son qoymalı, separatçıları təcrid etməlidilər. Bunun da faydasını görəcəklər. Prezident İlham Əliyev həmçinin bildirib ki, Azərbaycan və Ermənistan nümayəndələrinin növbəti görüşünün mayın əvvəlində keçirilməsi planlaşdırılır. Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasında Avropa İttifaqının, xüsusilə də Avropa İttifaqı Şurasının prezidenti Şarl Milşelin fəal rolu var. Avropa İttifaqının təşəbbüsü ilə artıq 2 dəfə üçtərəfli görüş baş tutub. Belçikanın paytaxtı Brüsseldə Azərbaycan və Ermənistanın yüksək vəzifəli şəxslərinin növbəti görüşünün mayın əvvəlində keçirilməsi planlaşdırılır. Biz həmçinin telefon danışıqları da aparırıq. Xatırladaq ki, Azərbaycan və Ermənistanın yüksək vəzifəli rəsmilərinin əvvəlki görüşü martın 30-da Brüsseldə keçirilib. Tədbirdə prezidentin köməkçisi Hikmət Hacıyev, Ermənistan Təlkəssi Şurasının katibi Armen Qriqoryan və Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Taivo Klaar iştirak edib.